Yağız təsirsiz yanğın anti-batanı yeritilmiş və dinc əhali divan sorulmuşdur. Bunun nəticəsində yüzlərlə insan gətli yetirildi. Yaralandığı və itkin düşdüyü qırğın. Həqiqətə vəziyyətin tətbiqi əhali elan olunana dəyə hazır qoruslarda 82 nəfərə Amasiyaya gətirilmiş, 20 nəfərə isə özümcül yaralanmışdır. Nəhayət Gorbaçov və onun qız nazirləri yanvarın 19-dən 28-sən gecə Baçıq oçun yerə nə qədər vaxtdırlar. Gecəyərlə fərqlidə vəziyyət tədviq olundu. Bakı şəhər sakinləri bundan xəbər istiyirdilər. Çünki axşam saat 23.30-da elektrik stansiyasının enerji bloku partladığından, tərizə yayım kəsilmişdi. Bu təxribat çox güman ki, xüsusi xidmət orqanları təşkil etmişdilər. Əksərdə başçıqların əksəriyyəti fərqlidə vəziyyət barədə yalnız hər saat 5.30-da mərkəzi xəzənin səsi ilə Azadlıq radiosundan və yerialətlərdən atılmış qəlegələrdən xəbər tuta bildirər. Bu hadisə azərbləndimdəki hərəkəti sürətləndirdi və səbət ittifaqına ciddi zərbə vurdu. Bütün baxə əhalisi gecəgədlə yetirilənlərin kütləvi dəfnlər ərazisinə toplandı. Onlar şəhəri hündür səsinə salmış Şəhətler xiyabanda başdırılan ilk şəhidlər oldular. Komünist partiyası minlərlə üzvü də partiyaların yandırdı. Azərbaycan Ali Sovetinin sədri Elmir Əqətarov və isə hərbi qüvvələrlə əməllərini birləşdirir. İlqar İbrahimov. İlqar İbrahimov 1976-cı ilin 10 dekabr tarixində Bakıdan olmuşdur. Bakıdakı 52 nömrəli məktəbdə 1-ci sinfə gedib, daha sonra məktəb dəyişərək 167 nömrəli məktəbin 7-a sinif şagirdiyikcən 20 yanvarın qarnı gecəsində şəhid olmuşdur. Hadisə gecəsi İlqarın anası oğluna ancaq uşaqlarla oynamağa icazə vermişdi. İlqarın dostu Pərvizim dediklərindən təxminən saat 12.3-də küçəyə çıxdım. Gördüm ki, İlqar və Zəkir odun yığır. Soruşdum ki, odunu nə edirsiniz? İlqar deyib ki, Nazim qəiden xahiş edəcəyi odunu Qızıl Ordu meydanında dayananları aparsın. Sonra ondan komşularım Nazim Əli absında öyküəndilər. Nazim etiraz etmədi. Mən araya qoşuldum. Odunu zəparojet maşınıq qoyub oraya gedəndə mebel fabrikinin yanında qabaqda olan iki tərəfdən biri geri qayıdı düz üstümüzə gəldi. Biz uşaqlar maşından düşüb qaçdıq. Sonra gəlib maşının üstünə çıxdı. Biz bunu gördük. Nazim dayı maşının içində idi. Ona kömək edəyə bilmədik. Bir-birimizi itirdiyik. Sonra evə gəldim. Birazdan eşitdim ki Bəyəzdə eşitdim ki, İlqarə Cüldəyə vurublar. Nazim dayı isə ağır yaralıdır. Səhər İlqarın meyidinə, isə məşqiadına xəstəxananın ön xonasından tapdılar. Şəhətler xiyabanında dəfn edilib. Allah şəhidlərimizə rəhmətlərs. 20 yanvar günü vətənimizin azadlığı uğrunda canından keçmiş şəhidlərimizdən biri də Ülvi Bünyadzadır. Ülvi Bünyadzadə 23 sentyabr 1969-cu ildə Köçə mahallının Kəsəmən kəndində ziyalı bir ailədə dünyaya göz açmışdır. O, ilk şeirini 6 yaşında yazmışdır. Ülvi Bünyadzadə qarmon, tar, saz, piano, kamança kimi musiqi alətlərində çalmağı bacarırdı. O, ərəb, fars, latın, özbək dillərində yazıb oxumağı, ingil, rus dillərini mükəmməl bilirdi. 20 yanvar gecəsi vətənimizin azadlığı uğrunda canından keçmiş övrü dünyaca dərin 13 yaşında ikən yazdığı bir şeir belə misralarla bitir. Həyat üçün doğulmuşuq, vətən üçün ölməliyik. O başda Şəhidlər xiyabanında dəfn olunmuşdur. Yaşadığı küçəyə onun adı verilmişdir. Qəmal oğlu Ağayev şəhidimizə tariyel Abdullahov Fəril Abdullayev bu 949-cu ildə Şəmkirə məruz olur. Özünə qısazış gətirir. O olimpiya vakəsinə səhs üyrən həyatda çıxmış. O birinci qızıl olimpiada medallarını yenerkən gülərmişdir. Xəstəxanaya aparılan zövq maşını da özü də güləyən məruz qalb aşır. Lakin onu xəstəxanaya çatdırmaq bir çətinlikdir. Daha sonra 4 saat əməit masası çöldü. Lakin əbələ bu işıqlar sür. Yedən şam yandır. Baxla, ikinci dəfə əbələ çıxmaya çalışıb. Amma bu əbələ alınmır. O yəbəti yavadır. Şəhirdir. İlham Vəqarizə. İlham Allahverdiyev 12 iyul 1962-ci ildə anadandan olmuşdur. Fərzə Allahverdiyə bax, 11 avqust 1970-ci ildə anadandan olmuşdur. Onlar 20 yanvar gecəsi əkkiz oğul təcrübəsindən öyrənmişdir. Buna görə də onların evlilik günü olan 30 iyul. Bu şəhidlərdən biri Larisa Məmmədov adır. O 1977-ci il anadan olmuşdur. Larisa 13 yaşını tamam olmamış şəhid olmuşdur. 1990-cı ilin 19-sanvardan 20-yanvara qədər gələn gecə Larisa atası Ferman Məmmədov ilə birlikdə atasının işlədiyi xəbərdə getmişdir. Oradan evə gələn 200 sayt autobúsunda oturduq ayğırda. Qızıl ordu tərəfindən maşın qıləbərin edilmiş Ləris Ürəknayəsinə, Kleya aləsə almış. Yerindəcə hələ qalmışdır. Allah bütün şəhidlərimizi rəhmət etsin, ruhları şad olsun. Yağmal qaz yaşılı şəhidlərinə olan razı fərman qızı Məmmədova haqqında Bəxtiyar Vahabzadənin yazdığı şeiri danışacağam. O 10 yaşlı köpək bala ə yazı qanan necə dössün bu kədərə bu məlala məzarovun baş ucunda kuklan da var bu gün laylay çalmalaykən sən kuklana kuklan sənə laylay -lay çalar sən özün də kuklayıtin bu dünyanın əvvəlini axırını heç bilmədin kim kuklaya güllə ata atan oldu 13 inci nə körpə bala bəxtiyar vahabzadə elə də abbasova Fərdi Abbasova 29.2022 ildə Axıxanlından anadan olmuşdur. Evdar qadın idi. 3 övladı var idi. 2 oğul və 1 qız övladı. Qalmayan varlı şanlı günündə, 19 yanvarda saat 00:00 .00 radələrində Fərdi Abbasova yaşadığı Bakı şəhərində 11-ci giriş küçəsinin 1-ci binasının həyətində paltarlarını sərhərkən hər bir Azərbaycanlının minnət etdiyi Sovet ordusunun əsgərləri tərəfindən yağ pilləsi ilə vuruldu dağı keçisə onun ürəyini dəlib bayandı. Həkim gəldikdə isə Fəridə xanım keçilərək Azərbaycanın azadlığı uğrunda canından keçən şəhidlərdən biri oldu. Və qəhrəman olaraq ədəbiyyata qoşuldu. 20 yanvarda mərhumun dəfn etmək üçün onun məyəddi nardərinə aparılırkən hərbiçilər buna mane oldu. Amma hərbiçilərin manelərinə baxmayaraq onun məyəddi gizli yollarla nardəranı aparıldı və torpağa təfsir oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Habil Əzizov 1968-ci il yanvar ayının 19-unda Ağstafa rayonunun Vurğun qəsəbəsində anadan olmuşdur. O ailədə 7 uşaqdan 3-cüsüdür. Dadaş Qunyazadə adına Texniki Universitetinə qəbul olmuş. 1 ildən sonra hərbi xidmətə riqayəyə getmişdir. 1990-cı il yanvar ayının 19-unda düşmən tankının altında qalaraq şəhid olmuşdur. 20 yanvar şəhidi olan Habil Əzizov Azərbaycan ərazisində Nəvruğun qəsəbəsində dəfn olunmuşdur. Onun qəbri yanvarın 15-dən 20-sinədək kollektiv şəkildə zəngərətli qat çevrilibdir və hər il onun oxuduğu məktəb kollektiv şəkildə onun qəbrini ziyarət edirlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah verir, kamal olur. Sən Allah verir, Allah verir. 1967-ci il aprelin osmunda doğul, anadan olmuşdur əndən adam oldu. Ondan başqa o Azərbaycan Azərbaycan dövlət orqanlarından birində işləyir. Ondan başqa o iki dildə yarasılıb. Daha sonra da bütün bütünə qatıldı. Və beləliklə 19-a çatdı. Ha. Ondan başqa o atəşdir. Və bir il yarım il sonra onu məzar qoydular. Ən əsər şəhid qanını Ağla, qəranfil, ağla. Ağla, innət meydanı. Ağla, qəranfil, ağla. Cavanlara qayıtdılar, tanklar haxta qoytdılar. Qan içib doydular. Ağla, qəranfil, ağla. Gəlsənə bəxtiyar Vahabzadə. Nəğmələrinin tarixində bir çox müharibələr, işğallar, geri qaytmalər və qələbələr baş vermişdir. Azərbaycanın şanlı tarixinə 8 Noyabr qızıl hərflərlə daxil oldu. Belə ki, 44 gün davam edən müharibə hərbi əməliyyatlar nəticəsində Ermənistan ordusunun otuz il ərzində qurduğu silahlı qüvvələr məhv edildi və Ermənistan ordusu məğlubiyyətini etiraf edərək ağ bayraq qaldırdı. Başda prezidentimiz İlham Əliyev olmaqla, Azərbaycan əskərlərinin misilsiz şücaətinin nəticəsində şəhidlərimizin qanı bahasına torpaqlarımız işğaldan azad oldu. Qarabağ bacandır. Allah bütün şəhidlərimizə rəhmet eləsin. Sevgilim seyrə çıxaq, burda gəlik baharı. Sevgilim seyrə çıxaq, burda gəlik baharı. Dil açır qəlbimizin ən şirin arzuları. Dil açır qəlbimizin ən şirin arzuları. Anadır arzularım hər zaman Qarabağ. Danışan dil todağım Qarabağ. Qarabağdan Qarabağana yurdum. Anadır arzularım hər zaman Qarabağ, danışan dil atağım tərkəmən Qarabağ. Qarabağdan Qarabağana yurdum. Qarabağdan Qarabağana yurdum. Aha, çox sağ ol. Alğışdırıq Şəmsidə uşaqlar, çox sağ olsun. Şəmsidə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qarabağ Azərbaycandır.